Noruz bayramının qədim tarixə söykəndiyi üçün bu bayramla bağlı adət-ənənələrin, inancıların sayı da çoxdur. Noruz adətləri insanları daha çox mehribanlığa, sülhə, bayramlaşmağa səsləyir. Küsürlərlə barışmaq, qohumları, ahılları ziyarət etmək, bayram payı vermək belə adətlər sırasındadır. Cəmiyyətin bütün təbəqələrinə aid olan insanlar bu adət-ənənələri indi də yaşadırlar. Biz vaxtilə hələ o qadağan olunan dövrlərdə də bu Novruz bayramını keçirirdik və çox sevirdik. Orada çoxlu məsələlər var. Onlardan biri də bu papaq atma məsələsi idi. Və bu əslində nə idi? Bunun fəlsəfi mahiyyəti nədən ibarətdir? İnsanların bir-biri ilə bölüşməsi, bu ünsiyyəti. Yəni hər bir evdə hazırlananı qonşu ilə mi, digərləri ilə ki bölüşmək və insanlar bu bölüşməni bir sevinç kimi qəbul edirdilər və bu bir həmrəlik idi. Mən uşaqlığım Qarabağda keçib, Ağdamda keçib və mənim yadımdadır ki, həmişə mütləq Noruz bayramında çərşənbələrdə tonqallar qalanırdı və tonqalın üstündə atlanmaq, özdə 3 dəfə atlanmaq, ağırlığın, uğurluğun tullanmaq, yeni ilə yeni düşüncə ilə, sağlam bədənlə, sağlam düşüncə ilə getmək arzusu, istəyi var idi. Eyni zamanda Noruz bayramında şübhəsiz ki, ən dərin mərasimlərdən biri, maraqlı mərasimlərdən biri torba atmaq idi və hər kəs imkanından asılı olmayaraq həmin gün evində xüsusən o torba atanlara bir yardım, dəstək üçün onları xoş qaytarmaq üçün müxtəlif şirniyyatlar, müxtəlif meyvələr və digər məhsulları hazır edərdi. Mən bir dağ kəndində böyümüşəm. Bizim kəndimiz dağ kəndidir. Və orada Noruz bayramı çox maraqlı keçirdim. Deməli, həmişə o bayramı çox səbirsizliklə gözləyirdik. Və biz tonqal qalamaqla yanaşı ən çox yadımda qalan biz lopa deyirik belə, yəni onu məşəl kimi də, xırda bir məşəl kimi onları biz çox sevinərdik uşaqlar. O deməli o məşəli deməli xoşlayırdı ki, bir xeyli müddət gəzdirək kənddə, çox yaxşı bir əmdəki qar olurdu və qarda da çox axşamlar çox effektli olurdu. Yəni o tonqalın şöylələri, həmin ümumiyyətlə və yəni bu Noruz bayramı mənim yadımda belə qalırdı. Noruz bütün azərbaycanlılar üçün, o cümlədən də mənim üçün də həddən artıq əziz bir bayramdır. Şübhəsiz ki, bu bayramla bağlı ilk növbədə hər kəsin uşaqlıq xatirələri yadına düşür. Çünki o illərdə bəlkə daha doğma gəlir, daha qayğısız oluruq deyə bizə daha yaxın olur bayramlar. Mənim də özümə məxsus xatirələri var. Ən böyük xatirəm ondan ibarətdir ki, yumurta döyüşündə heç vaxt bəxtim gətirməzdi. Şanssızlıq həmişə olardı və o da indiyə qədər, bu günə qədər yadımdan çıxmayıb, unudulmayıb. Novruzun ən böyük fəlsəfəsi adamları bir-birinə doğmalaşdırmaqdan ibarətdir. Yaxınlar bir-birini yada salırlar, bir-biri ilə görüşürlər, küsürlər barışırlar, bütün incikliklər arxada qalır. Əslində bu bayramın, bu yeni gün deməkdir, bayramın fəlsəfəsinə uyğundur. Hər şeyin sıfırdan, sıfır nöqtəsindən yenidən başlanması deməkdir və bundan da doğma əziz heç nə ola bilməz.